Axşamınız xeyir, fevralın 13-nə cinayət işində xəbər vaxtıdır. Bugün Azərbaycanda bir sıra ağır cinayət hadisələri baş verib. İlk olaraq Bakının Xətai rayonunda baş verən dəhşətli qətl hadisəsi ilə başlayırıq. Fevralın 13-də saat 16:30 radələrində paytaxtın Xətai rayonunda 1972-ci il təvəllüdlü Əhmədov Mehman Əhmədoğlunun, onun həyat yoldaşı 1977-ci il təvəllüdlü Əhmədova Bikə Bədəl qızının və övladları 2015-ci il təvəllüdlü Əhmədov Məhəmməd Mehmanoğlunun kəsici alətlə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Qətli törətməkdə şübhəli bilinən ailənin digər oğlu 1999-cu il təvəllüdlü Əhmədov Əhməd Mehmanoğlu polis əməkdaşları tərəfindən saxlanılıb. Davam etdirilən araşdırmalarla paytaxtın Xətai rayonunda valideynlərini və qardaşını qətlə yetirməkdə şübhəli bilinən Əhməd Əhmədovun daha bir ağır cinayətinin üstü açılıb. O, bu cinayəti törətməzdən əvvəl başqa bir ünvanda bacısı 1997-ci il təvəllüdlü Əhmədova Elmira Mehman qızını və onun az yaşlı övladını eyni üsulla qətlə yetirməsi müəyyən edilib. Qətlə yetirilən az yaşlının 5 yaşı olub. Faktla bağlı Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla qəsdən adam öldürmə və 120.2.7 iki və ya daha çox şəxsi öldürmə maddələri ilə cinayət işi başlanılıb. Əhməd Əhmədov prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində saxlanılıb. Hazırda Xətai rayon prokurorluğunda şübhəli şəxsin ifadəsi alınır. Ailəsi ilə bircə qətlə yetirilən şəxs məktəb direktoru olub. Bikə Əhmədova Bakı şəhəri 59 nömrəli məktəbin direktoru vəzifəsində çalışırmış. Həmin məktəb Xətai rayonu ərazisində yerləşir. Bikə Əhmədova ilk fəaliyyəti 2002-ci ildən 2012-ci ilə qədər Xətai rayonu Elşad Yahyayev adına 56 nömrəli tam orta məktəbdə riyaziyyat müəllimi kimi fəaliyyət göstərib. 2012-2021-ci illərə qədər Xətai rayonu 138 nömrəli tam orta məktəbdə təlim-tərbiyə işləri üzrə direktor mavini vəzifəsində fəaliyyət göstərib. 59 saylı tam orta məktəbin hazırki günə kimi direktoru olub. 2015-ci ildə məktəb direktorları və direktorlar mavilləri üçün məktəbin idarə edilməsi üzrə təlimlərdə iştirak edib. Qeyd edək ki, qətlə yetirilən ailənin başçısı Mehman Əhmədov əvvəllər dövlət strukturlarından birində məmur olubdu. O son zamanlar vəzifəsindən azad olunandan sonra biznes fəaliyyəti ilə məşğul olub. Onu da qeyd edək ki, qətli törədən Əhməd Əhmədov idmançı olub, onun psixoloji problemləri olubdu. Ailəsindən verilən məlumata görə Əhməd Əhmədov valideynləri ilə bir yerdə yaşamayıb. Onun atası tərəfindən alınan başqa bir ünvanda yerləşən mənzildə tək yaşayırmış. Onu da xatırladaq ki, Əhməd Əhmədovun əməli məhkəmə tərəfindən sübuta yetirilərsə, onu 14 ildən 20 ilə qədər və yaxud da ömürlük azadlıqdan məhrum etmə cəzası gözləyir. Bakı şəhəri Yasaman rayonu Alatava qəsəbəsində yerləşən fərdi yaşayış evində 2 nəfərin meyidi aşkarlanıb. Bu barədə Baş Prokurorluğun yaydığı məlumatda qeyd olunur. Faktla bağlı Yasaman rayon prokurorluğunda araşdırma aparılır. Ölümün səbəbinin müəyyən edilməsi məqsədi ilə məhkəmə tibbi ekspertiza təyin edilib, digər zəruri hərəkətlər davam etdirilir. Bakı şəhərinin Nərmanov rayonunda fevralın 13-də Sevinç Rafael qızı İbrahimova keçmiş həyat yoldaşı tərəfindən öldürülüb. Aparılan araşdırmalar zamanı 1985-ci il təvəllüdlü Rövşən Quliyevin Nərmanov rayonu Salatın Əskərova küçəsi ərazisində aralarda yaranmış mübahisə zamanı Sevinç İbrahimovaya kəsici alətlə xəsarətlər yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Prokurorluğun qərarı ilə Rövşən Quliyev iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda cinayət işi üzrə ibtidai istintaq hərəkətləri davam etdirilir.
Sumqayıtda 48 yaşlı şəxsin qətli ilə bağlı cinayət işi başlanılıb. Sumqayıt şəhər sakini 1976-cı il təvəllüdlü Rüfət Abdullayevin üzərində xəsarət izləri olan meydi Bakı-Quba magistral yolunun kənarında aşkarlanıb. Aparılan araşdırma zamanı Rüfət Abdullayevin aralarında yaranmış mübahisə zamanı 1993-cü il təvəllüdlü Habil qonşu Əliyevin tərəfindən yumruq və təpiklə yetirilmiş xəsarətlər nəticəsində ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda cinayət işi başlanılıb. Habil qonşu Əliyev iş üzrə prokurorluğun qərarı ilə şübhəli şəxs qismində tutulub. Hazırda cinayət işi üzrə ibtidai istintaq davam etdirilir. Elm və Təhsil Nazirliyinin Sumqayıt Şəhər İnternet tipli gimnaziyasının vəzifəli şəxslərinin qanunsuz əməlləri barədə daxil olmuş məlumat əsasında şəhər prokurorluğunda araşdırma aparılıb. Bu barədə Sumqayıt şəhər prokurorluğundan bildirilib. Araşdırmalarla qeyd olunan təhsil müəssisəsinin vəzifəli şəxsləri tərəfindən 2021-2023-cü illər ərzində xeyli miqdarda dövlət əmlakının mənimsənilməsi, vəzifə səlahiyyətlərindən sui-istifadə edilməsi və rəsmi sənədlərə bilə-bilə yalan məlumatlar daxil edilməklə vəzifə saxtakarlığı edilməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 179.2.3, 179.2.4 qulluq mövqeyindən sui-istifadə etməklə və xeyli miqdarda mənimsəmə və 313 vəzifə saxtakarlığı maddələri ilə cinayət işi başlanılıb, istintaq hərəkətləri davam etdirilir. Qonşusunun ölümü nə səbəb olmaqda təqsirləndirilən şəxs barəsində cinayət işi məhkəməyə göndərilib. Ötən ilin oktyabrın 31-də Nəsimi rayon ərazisində Marina Sobanovanın müxtəlif dərəcəli bədən xəsarətləri alması, qızı Nərminə Veliyevanın isə aldığı xəsarətlərdən ölməsi faktı ilə bağlı başlanmış cinayət işinin istintaqı yekunlaşıb. İstintaqla Sayruz Səttarovun oktyabrın 30-da saat 23 radələrində heç bir əsaslı səbəb olmadan qonşusu Marina Çobanovanın qızı Nərminə Vəliyeva ilə birgə kirayədə yaşadığı mənzilə daxil olub, onları bir-birlərinin gözü qarşısında döyərək müxtəlif dərəcəli bədən xəsarətləri yetirməsi, nəticəsində sonuncunun almış olduğu xəsarətlərdən ölməsinə əsaslı şübhələr müəyyən edilib. İstintaq tədbirləri ilə həmçinin Sayruz Səttarovun hər iki şəxsi əvvəllər də bir neçə dəfə döyərək onlara xəsarət yetirməsi, o cümlədən onlara fiziki ağrı və psixi istiraplar verməsinə əsaslı şübhələr müəyyən edilib. Toplanmış sübutlar əsasında Sayruz Səttarova Cinayət Məcəlləsinin 126.3 qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda 127.2.2, 127.2.3 xüsusi amansızlıqla, o cümlədən zərər çəkinə digər istiraplar verməklə, habelə təqsirkar üçün aşkar surətdə köməksiz vəziyyətdə olan şəxsə xulqanlıq niyyəti ilə qəsdən sağlamlığa ağır zərər vurma 133.2.1, 133.2.4, 133.2.6 İki və ya daha çox şəxsə qarşı, habelə köməksiz vəziyyətdə olan şəxsə işgəncə verməklə əzab vermə maddələri ilə ittiham elan edilib. Müstəntiqin vəsadəti ibtidai araşdırmaya prosesual rəhbərliyi həyata keçirən prokurorun təqdimatı əsasında barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Yanvarın 13-də Göyçay rayonunun Qarabağlar kəndi ərazisində kənd sakininə məxsus tövlənin çardaq hissəsindəki ot bağlamalarının və içərisində olan 12 baş iri buynuzlu malqaranın yanaraq tələf olması barədə polis şöbəsinə məlumat daxil olub. İlkin araşdırma zamanı yanğının qəsdən törədildiyi və vətəndaşa ümumilikdə 58 min manat ziyan, maddi ziyan dəydiyi müəyyən edilib. Göyçay rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilmiş istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində cinayət hadisəsini törətməkdə şübhəli bilinən zərər çəkmişin həmkəntlisi 1992-ci il təvəllüdlü Seymur Piriyev saxlanılıb. O, əməlini etiraf edib və əvvəllər şəxsi münasibətlər zəminində zərər çəkmişlə aralarında yaranmış narazılığa görə ona məxsus tövləni qəsdən yandırdığını bildirib. Faktla bağlı Göyçay rayon polis şöbəsində Cinayət Məcəlləsinin 186.2.2 əmlakı qəsdən məhv etmə
ve zedeleme, yandırmakla, patlatmakla veya başka ümumi təhlükəli üsulla törədildikdə ve ağır nəticələrə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Piriyev təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunub, məhkəmənin də qərarı ilə onun barəsində həbs qətimkan tədbiri seçilib. Şöbə əməkdaşları tərəfindən keçirilmiş digər əməliyyat tədbirləri nəticəsində isə mağazadan oğurluq etməkdə şübhəli bilinən Elçin İskəndərov və Rövşən Zamanov saxlanılıb. Araşdırma zamanı məlum olub ki, əvvəllər həmin mağazada işləyən Elçin İskəndərov tanışı Rövşən Zamanov ilə birlikdə son 2 ay ərzində bir neçə dəfə həmin obyektə daxil olaraq oradan ümumi dəyəri 9000 manatdan artıq olan tütün məlumatları və digər əşyaları oğurlayıblar. Faktla bağlı cinayət işi başlanılıb, saxlanılan şəxslərin ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir. Bakıda naməlum kişi meydi tapılıb, Nəsimi rayonu Ceyhun Hacıbəyli küçəsi ilə Salatın Əsgərova küçəsinin kəsişməsində tapılan meydin üzərində zorakılıq əlamətləri aşkarlanmayıb. Onun tüfeyli həyat təzi sürdüyü məlum olub, faktla bağlı Nəsimi rayon prokurorluğunda araşdırma aparılır. Gədəbəydə evdə qaz sızmasından yanğınla nəticələnən partlayış olub, hadisə rayonunun Samanlıq kəndində qeyd alınıb. 1941-ci il təvəllüdlü Əbülfəz Musayev yanıq xəsarəti ilə Gədəbəy rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Orada isə Gəncə şəhərinə yerləşən xəstəxanalardan birinə aparılıb. Faktla bağlı araşdırma aparılır. Sumqayıt şəhərinin Corat qəsəbəsində yerləşən fərdi yaşayış evlərinin birində partlayış olub. Hadisə zamanı şəhər sakini 2006-cı il təvəllüdlü Əlizadə İsmail Zabitoğlu yanıq xəsarət alıb, yaralı xəstəxanaya yerləşdirilib, hadisənin qaz sızması nəticəsində baş verdiyi bildirilir. Faktla bağlı araşdırma aparılır. Sumqayıt sakini dəm qazından boğularaq ölüb, 2008-ci il təvəllüdlü Sumqayıt şəhər sakini Tağıyev qəsəbəsində yaşayan Nurəliyeva Fatimə Elvin qızı yaşadığı evin hamam otağında dəm qazından zəhərlənərək ölüb. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır. Xəzər rayon polis idarəsinin 1-ci polis şöbəsi əməkdaşlarının keçirdiyi tədbirlərlə müxtəlif vaxtlarda Şağan qəsəbəsi ərazisində 4 evdən ümumilikdə 16000 manat dəyərində kombi aparatları, su qızdırıcı və məişət əşyaları oğurlamaqda şübhəli bilinən Qabil Nəsirov və əvvəllər narkotiklə əlaqəli cinayətlərə görə məhkum olunmuş Elmar İbrahimov müəyyən olaraq saxlanılıblar. Bundan başqa Qaradağ rayon polis idarəsinin 10-cu polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə Lökbatan qəsəbəsi ərazisində bir qadının içərisində pul çantasını, bir nəfərin isə mobil telefonunu oğurlamaqda şübhəli bilinən Tahir Babayev tutulub. Nərimanov rayon polis idarəsinin 16-cı polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə fevralın 5-də bir nəfərin bank kartından 190 manatın oğurlanması da şübhəli bilinən Akif Hümbətov müəyyən olunaraq saxlanılıb. Fevralın 11-də saat 12 radələrində Qaradağ rayonunun ərazisində yerləşən postda VAZ 21 markalı avtomobil Baş Dövlət Yol Polisi İdarəsi əməkdaşları tərəfindən saxlanılıb. Sürücü Araz Abdullayevin narkotik vasitə istifadə etməsi müəyyən edildiyindən barəsində inzibati protokol tərtib olunaraq Qaradağ rayon polis idarəsinin 11-ci polis bölməsinə təhvil verilib, məhkəmənin qərarı ilə Abdullayev 30 gün müddətinə inzibati qaydada həbs edilib.